10 fevral Mərakeşdə Qızıl Kəmər turnirində 67 kilo təşi dərəcəsində Nəbi Snayper İskəndərov Rusiyalı Tarxan İdiqovla qarşılaşdı. Solaxay və Sağaxayın döyüşündə əsas aspekt qabaq ayaqların pozisiyasıdır. Nəbi qabaq ayağı ilə distansiyanı saxlayır, İdiqova yaxınlaşmaya icazı vermir. Solaxay ağır sol zərbələrlə İskəndərova silkələməyə can atır. Amma snayper çox dəqiq idi və nişanı alaraq ağır sağ pançları hədəfə atır. Rusiyalı rəqibini kanatları sıxmağa çalışır. Amma İskəndərov sidestepləri xüsusi məharətlə yerinə yetirir və Tarxanın işləri çətinləşir. İdiqov pressingi artırır. Amma snayperin qeyri-adi texnikası, ağır zərbələri və ən əsası taymingi Rusiyalı üçün keçilməz missiya olur. Nəticədə Nəbi İskəndərov hakimlərin yekdilli qərarı ilə qələbə qazanır və turnirin çempionu olur.